Salam dostlar, bugün biz İspan açılışı barədə söhbət eləyəcəyik, analizlər eləyəcəyik və İspan açılışına qarşı hansı açılışlar istifadə olunmalıdır, onlardan söhbət eləyəcəyik. İspan açılışı qədim açılışdır, Ruy Lopezin adı ilə bağlıdır. 16-cı əsrdə yaşamışdır. Ümid edirəm ki, nə vaxtsa Azərbaycan şahmatçıları da hansısa bir açılışın və yaxud da qambitin əsasını qoyacaqlar. Ümid edirəm ki, bunun üstündə işləyirlər, çalışırlar. İspan açılışı İtalyan açılışına bənzəyir. Sadəcə olaraq filimizi C4 xanasına yox, B5 xanasına yerləşdiririk. Açılışı mən sizə göstərirəm. Y4, Y5 oynayır rəqib. Biz atımızı F3 xanasına çıxırıq. Rəqib isə C6 gediş eləyir. Biz isə filimizi B5 xanasına qoyaraq ata təzyiq göstəririk. Gördüyünüz kimi rəqibin C6 atı Y5 piyadasını müdafiə eləyir. Ancaq bizim hal-hazırdakı B5-dəki olan filimiz atı pin vəziyyətinə salıb və qaralarda artıq manevr etmə məhdudiyyəti yaradır və biz istədiyimiz vaxtı atı götürə bilərik. Biz atı götürdükdən sonra rəqibin artıq piyadaları üst-üstə dubl vəziyyətində olacaqdır. Piyada quruluşu artıq rəqibin dağılacaqdır. Bu manevr etmə məhdudiyyətini biz müəyyən qədər saxlaya da bilərik, dəyişə də bilərik fiqurları. Əslində hər ikisi də yaxşıdır. Dəyişsək piyadaları dubl vəziyyətinə düşür və yaxud da pin vəziyyətini saxlamaqla qaraları müdafiə etməyə məcbur edirik və artıq o bütün gedişlərini filə uyğun etməlidir. Çünki hal-hazırda vəziyyət biraz kritikdir. Bu vəziyyət əlbəttə ki, belə davam etmir. Çünki qaralar artıq Murphy müdafiəsindən də istifadə edə bilər. Yəni A6 piyadasını önə çəkə bilər ki, bizim filimizi sınağa çəksin. Biz növbəti gedişdə C4 gedişi də eləyə bilərik, A4 gedişi də eləyə bilərik. Əgər atı yenə pin vəziyyətində saxlamaq istəyirsinizsə də, onda A4 gedişi etməlisiniz. Ancaq sonrakı gedişlərdə artıq piyadanın B5 sürüşünü fikirləşməlisiniz və ona görə hərəkət etməlisiniz. Əgər rəqib B5 piyadasını önə çəksə, bizim filmimizin artıq bir gedişi olacaq, B3 gedişi. Ondan sonra artıq biz yenə də F7 piyadasına hücum eləyəcəyik. Yenə də hücumumuz davam eləyir və rəqib yenə də müdafiə olunmağa məcburdur. Əlbəttə ki, qaralar hücum barədə də fikirləşə bilər. Məsələn, B5 sürüşü etməklə filmimizi buradan uzaqlaşdıra bilər və atı pin vəziyyətindən çıxarda bilər. Növbəti gedişdə qaralar F6 gedişi eləyərək artıq fikrini başa düşmək olar. Çünki qaraların növbəti gedişi artıq D5 piyadasını irəli sürmək olacaqdır və mərkəzə nəzarət etmək istəyəcəkdir. Ona görə də biz planlarımızı buna görə qurmalıyıq və diqqətinizə çatdırıram ki, bizim hal-hazırda matadorumuz ağ filimizdir. Onu yüksək səviyyədə müdafiə etməliyik və qorumalıyıq. Dəyişimlərə tez getməməliyik. Bildirmək istəyirəm ki, ağların bu hücumunun qarşısında ən yaxşı Berlin müdafiəsindən istifadə etməkdir. Yəni atımızı F6 xanasına çıxmaqla rəqibin Y4 piyadasına birbaşa hücum eləyirik və ağları müdafiə olunmağa məcbur eləyirik. Ağlar burada dəyişmə də gedə bilər. Rəqib oyunçu Murphy müdafiəsindən istifadə etsə, biz onun atını vururuq və gördüyünüz kimi rəqibin fiqurları qoşalaşdı. Sonra biz rəqibin Y5 piyadasını atla vurmuruq. Əvvəlcə D4 gediş eləyirik. Rəqib bizim piyadamızı götürür və biz vəzirlə vuraraq dəyişimə gedirik və gördüyünüz kimi bizim şah cinahımızda 4 piyadamız, vəzir cinahımızda 3 piyadamız var. Ancaq rəqibin vəzir cinahında qoşalaşmış piyadası vardır və əgər strategiyanı biz düz qursaq, ağlara burada uduşdur. Çünki şahın müdafiəsi ilə bir keçər piyada yaradacağıq və həmin piyada artıq vəzir olacaqdır. Rəqibi mat etmə imkanımız yaranacaqdır. Burada səhv gediş də eləyə bilərik. Məsəl üçün, rəqib bizim filimizə hücum elədi, biz atımızı götürdük, rəqib oyunçu bizim filimizi götürdü. Bundan sonra biz ola bilər ki, digər atımızı çıxaq və rəqib qara filini çıxdı. Bizim isə gözümüz Y5 piyadasındadır, çünki onu heç nə müdafiə etmir və biz Y5 piyadasını götürdük və burada kritik bir gediş olacaqdır. Gördüyünüz kimi vəzir D4 gedişi. Yəni, ya atı ver, ya da ki matı ver.
İkisindən birini verməliyik. Gördüyünüz kimi atımızı bir piyadaya verdik, getdi. Biz məcburuq ki, burada qala quraq matdan çıxmaq üçün və rəqib bizim atımızı götürdü və artıq gördüyünüz kimi bir fiqur geri düşdük. Ona görə də bu gedişdə həmişə diqqətli olmaq lazımdır. Qaralar bu vəziyyətdə Murphy müdafiəsindən istifadə eləməyib, Brentano qambitindən də istifadə edə bilər. Piyadasını G5 sürüşü etməklə rəqibin şah cinahına piyada hücumunu başlaya bilər. Növbəti gediş artıq H5 və atına hücum, sonra H8 topunun önünü açmaqla, vəziri H4 xanasına gətirməklə rəqibin şah cinahına güclü hücumlar edə bilər. Bu barədə mən sizlə video paylaşacağam. Növbəti videolarda məni izləyin. Klassik variantlardan biri də qaralar üçün filini C5 xanasına yerləşdirməkdir və növbədə artıq ağların F2 piyadasına hücumdur. Bu variantı da gözdən keçirdə bilərsiniz. Mən sizə bayaqları Brentano qambiti barədə məlumat verdim. Belə ki, piyadanı G5 sürüşü etmək idi. Bu səfər mən sizə fərqli bir davam yolu göstərəcəyəm. Belə ki, rəqib bu anda Y4 piyadasını buraxıb qala qurma etsə, sizin rəqibi təəccübləndirmək şansınız var. G4 gedişi eləyirsiniz atla. Gördüyünüz kimi rəqib əgər H3 gedişi etsə, H5 gedişi eləyərək atınızı müdafiə eləyirsiniz. Əgər rəqib sizin atınızı piyada ilə götürsə, siz də həmin piyadanı götürüb həm atına hücum eləyirsiniz. Rəqibin atı məcburdur ki, müdafiə olunsun. Atın artıq 2 gedişi var. Ya Y1 xanasına getməlidir, ya H2 xanasına getməlidir. Deyək ki, rəqib H2 xanasına getdi. Bu zaman siz vəzirinizi H4 xanasına yerləşdirərək rəqibdən H2-dən mat istəyirsiniz. Bu gedişi də yadda saxlayın. Əgər rəqib bu səhvləri etsə, siz də bundan istifadə edə bilərsiniz. Mən sizə Murphy müdafiəsini göstərdim bayaqları. Yəni Murphy müdafiəsi etməklə rəqibin filinə hücum eləyə bilərsiniz və yaxud da Berlin müdafiəsi ilə rəqibin mərkəz piyadasına hücum eləyə bilərsiniz. G8 atınızı Y7 xanasına oynamaqla gələcək üçün əgər rəqibin fili bizim atımızı götürsə, piyadalarımız qoşalaşmasın deyə Y7-dəki atımızla filini götürək. Məsəl üçün götürdü bizim atımızı, biz də həmin fili götürürük. Gördüyünüz kimi piyadalarımız qoşalaşmadı, vəziyyətimiz hələ də stabildir və eyni zamanda mərkəz piyadamızı da qoruyuruq. Bu Kozio müdafiəsidir. Bundan əlavə Fianchetto müdafiəsindən də istifadə edə bilərik. Məsəl üçün piyadamızı G6 gedişi etməklə. Belə ki, rəqib əgər bizim atımızı götürsə, biz onun filini götürürük və növbəti gediş üçün əgər rəqib bizim mərkəz piyadamızı vursa, biz filimizi G7 xanasına çıxaq və atına hücum eləyək, həmçinin də qara filimizlə diaqonala nəzarət eləyək. Bu Fianchetto müdafiəsidir. Qaralar üçün başqa bir variant Lucena variantıdır. Belə ki, filini Y7 xanasına yerləşdirir və növbəti gedişdə at F6 çıxır və kiçik qala qurma etməklə müdafiə oluna bilər. İspan hücumuna qarşı qaralar növbəti hücumda təşkil edə bilər. Belə ki, Şileman müdafiəsi ilə, məsələn, F7 piyadasını F5 gedişi etməklə birbaşa rəqibin Y4 piyadasına hücum edə bilər. Belə ki, əgər rəqib bizim F5 piyadamızı Y4 piyadası ilə götürsə, biz artıq Y4 gedişi eləyərək rəqibin F3-dəki atına hücum eləyə bilərik. Bunun adı Şileman müdafiəsidir. Mən bundan istifadə eləmişəm. Kəskin hücumdur, həm də yaxşı müdafiədir. İspan açılışına qarşı qaralar İspan kontrqambitindən də istifadə eləmək olar. Belə ki, birbaşa D5 piyadası sürməklə. Bundan sonra artıq görürsünüz ki, Y4 piyadasına təzyiq olur. Əgər Y4 piyadası bizim D5 piyadamızı götürsə, biz yenə də Y5 piyadası sürməklə atına hücum eləyirik. Bu İspan kontrqambitidir. İspan açılışına görə növbəti hücumu mən sizə göstərdim. Belə ki, rəqib Berlin müdafiəsindən istifadə etmək istəyir. Ona görə də atını F6 xanasına çıxır. Biz isə filimizi C4 xanasına yerləşdiririk. Gördüyünüz kimi bizim açılışımız artıq İtalyan açılışına bənzədi və rəqib mərkəz Y5 piyadasını müdafiə etmək üçün D6 sürüşü edir. Burada isə bizim gedişimiz at C5 gedişidir və növbəti gedişdə artıq biz rəqibin F7 piyadasına hücum etməklə həm vəzirinə, həm topuna hücum eləyəcəyik. Buna şahmatda qızarmış ciyar
qaralar hücumu deyirlər. Ağların İspan açılışına qarşı qaralar atını A5 xanasına yerləşdirə bilər. Çünki ağların artıq məqsədi məlumdur. Atı vurub piyadaları qoşalaşdırmaq istəyir. Ona görə də atımızı A5 xanasına yerləşdirərək növbəti gedişlərdə rəqibin ağ filinə hücum eləyə bilərik. Bu müdafiənin adı Pollock müdafiəsidir. Məsəl üçün bu vəziyyətdə rəqib Berlin müdafiəsindən, Murphy müdafiəsindən istifadə etmədi. Qara filini C5 xanasına yerləşdirdik. Burada isə biz B4 gedişi etməklə rəqibin qara filinə hücum eləyə bilərik. Bu hücumun adı İspan qanat hücumu adlanır. İspan açılışında əgər rəqib Berlin müdafiəsindədirsə də biz rəqibin Y5 piyadasını atımızla da vura bilərik. Düzdür, rəqib oyunçu bizim atımızı C6 atı ilə götürəcək. Ancaq növbəti gedişdə artıq bizim sərt hücumumuz başlayır. Buna Halloween qambiti deyirlər və bu barədə mən sizə video paylaşacağam. Ona görə də kanalı izləyin. Mən bu videoda İspan açılışına qarşı qaraların müdafiəsini, hücumunu, həmçinin də ağların İspan açılışında hücumunu mən sizə göstərdim. Bu videoda mən sizə 2 dənə qambitdən danışdım. Belə ki, Brentano və Halloween qambiti. Bu qambitlərlə bağlı mən videonu ayrı video çarxda sizə göstərəcəyəm. Ona görə də kanala abunə olun, kanalı izləyin. Mənim İspan açılışına qarşı zəifliyim var idi. Ona görə də mən İspan açılışı ilə bağlı həm müdafiələrini, həm hücumları barədə məlumatları toplamışdım və topladıqlarımı sizinlə paylaşdım. Hamınıza minnətdaram, təşəkkür eləyirəm. Videoya baxdıqdan sonra bəyənməyi və rəy yazmağı unutmayın. Hansısa bir açılışla bağlı istəyiniz varsa da rəy bölməsində yaza bilərsiniz və mən onun video çarxını hazırlayacağam. Təşəkkür eləyirəm.